Necə bilirsiniz, qardaşlar, var şəhvət zahirdə, yəni aşkarda, var şəhvət daxildə, yəni gizli şəhvət. Yəni aşkarda olan şəhvəti bilirik hamımız hansılardır. Lakin alimlər deyir ki, var şəhvətul xafiyyə, gizli, örtülü şəhvət, hansı ki, onu, insan onu görə bilmir, o şəhvətini. Amma o insanın daxilində, içindədir. Yəni, o şəhvət gizlidir. İbnül-Əsir Rahiməullah buyurur ki, İnnə şəhvətül xafiyyə hubbüttilə'in nəsi aləl-əməl. Nədir o gizli şəhvət? Sən sevirsən ki, sənin içində sevgi var ki, sənin etdiyin əməlləri insanlar görsün. Və bu, gizli şəhvətdir. Sən əməl edirsən, etdiyin əməlləri içində istək, sevinç hissi var ki, içində rəğbət var ki, bunu insanlar görsün. Mən bu əməlləri eləmişəm. Və bu istək, bu yəni, əməllərin görsədilməsinə məhəbbət, bu gizli şəhvətdir. Bu gizli şəhvətdir. Ona görə Bişr ibnül Həris rahimehullah buyurur ki, Məttəqəllahu mən əhəbbə şuhra. Kim şöhrəti sevirsə, görsənməyi, şöhrəti. Kim şöhrəti sevirsə, heç vaxtı Allahdan qorxa bilməz. Heç vaxt Allahdan qorxa bilməz. Ona görə Allah təbarəkə və təala deyirəm ki, bizi bu pis-pis əməllərdən uzaq eləsin. İxlasla.com saytı tərəfindən təqdim olundu.